Azərbaycan hökuməti tez-tez belə bir ifadə işlədir. Neçə ildir? Azərbaycan büdcəsi sosial yönümlü büdcə. Yəqin tez-tez eşitmişsiniz, ASTV-də və yaxud da kütləvi informasiya vasitələrində. Bu haqda tez-tez belə bir ifadə işlənir. Amma mən gələn ilin büdcəsini neft və tikinti büdcəsi adlandırar. Çünki gələn ilin büdcəsi həm neftdən kəskin şəkildə asılı vəziyyətdə formalaşdırılır və əsas xərclər də hissə xərcləri kimi, təqribən 7 milyarda yaxın hissə xərcləri kimi orada göstərilib. Bu da tikintiyə və təmir tikinti işlərinə və hissə xərclərinə yönələcək. Rəqəmlər nə deyir? Rəqəmlər onu deyir ki, gələn ilin büdcəsi təqribən 23 milyard manatdır, 22,9 milyard manatdır. Bunun gəlir hissəsidir, bunun 50% tam yarısı birbaşa DEF fondundan transfer. Yəni TANYA 49,8% də hökumətin xətrinə dəyər dəqiq rəqəm olsun. Yəni 50%-ə yaxını birbaşa DEF fondundan transferdir. Yerdə qalan 50%-in 15%-i isə neft şirkətlərindən BP kimi tanıdığımız Azərbaycan Beynəlxalq Əməliyyat Şirkəti və SOKAR və digər 12-yə yaxın neft şirkətləri var ki, onların vergi öhdəlikləri var. Vergi öhdəliklərindən büdcəyə transferdirlər. Yəni, ümumilikdə təqribən 65% sırf neftdən asılıb büdcənin formalaşması. Və büdcədə də neftin qiymətini 60 dollar götürülür gələn üçün. Və bu biraz da təhlükəlidir son dönəmlərdə baş verən proseslərdə nəzərə alsaq. Yəni, büdcənin gəlir hissəsi 60 dollar olmasa neft ciddi problemlərlə qarşılaşacaq. Nəyə görə tikinti büdcəsidir, yəni tikinti kimi adlandırma olar? Yenidən Azərbaycan köhnə modelə geri dönür. 2003-2008-ci illərdə o analog olmayan inkişaf deyilən illər, doğrudan da ÜDM-in 29,6% artım trendləri olub, elə ilə olub ki, dünyada doğrudan da bunun analog olmayıb. 30% ÜDM arta bilməz normalda, amma artıb. Çünki neftin qiymətləri kəskin artdı, çünki hasılat kəskin artdı. Yəni, Azərbaycanda ciddi gəlir mənbələri yarandı. 2002-ci ilin büdcəsi ilə 2008-ci ilin büdcəsi arasında dollar ifadəsində az qala 10 dəfə fərq var. Yəni, 1 milyard, biraz çox 1 milyarddan biraz çox olan büdcə 10 milyard dollara qədər artdı qısa bir zaman ərzində. Və bu investisiyalar şəklində iqtisadiyyata yatırıldı. Ona görə ÜDM-in artımı tempi, iqtisadi aktivliyin artımı tikinti layihələri hesabına həyata keçirildi. Bu olmalıydı mı? Əlbəttə olmalıydı. Çünki infrastruktur da dəyişməlidir, yeni yollar da çəkilməlidir, məktəb də tikilməlidir, xəstəxana da tikilməlidir. Amma bu kəmiyyət dəyişiklikləri idi. O dövr kəmiyyət dəyişiklikləri dövrü idi. Və 2008-də bir böhran yaşandı qısa müddətli. Lehman Brothers'ın çöküşündən sonra Amerikada maliyyə bazarlarında və əmtəə bazarlarında təlatümlər yaşandı. Neftin qiyməti biraz düşdü aşağı. Azərbaycan hökuməti müəyyən addımlar atmağa çalışdı. Amma yenidən 2009-cu ilin sonundan qiymətlər 70 dollara qalxdı. Sonradan yenidən 110 dollara qədər yüksəldi 2014-cü qədər. Və yenidən 2009-un sonundan başlayaraq o köhnə modelə geri döndülər. Yəni, təmir tikinti işləri hesabına iqtisadi artım modeli. Bunun korrupsiya tərkibi var, bunun layihələrin alınması üçün istifadə olunma məsələsi var. Yəni, siyasi amilləri hələ bir kənara qoyuram. Sırf iqtisadi amillər bununla bağlı idi. 2014-cü ilin sonu, 2015-2016-cı illərdə növbəti neftin qiymətlərinin enməsi ilə alaqədar bir böhran yaşandı ölkədə. İlk dəfə olaraq böhran sözü, islahat sözü, yol xəritəsi sözü kimi yeni bir sözləri Azərbaycan rəsmi dilində, Azərbaycan rəsmilərinin dilində eşitməyə başladıq. Və yol xəritələri qəbul olundu, islahatlardan danışıldı, kənd təsərrüfatı, turizm və bəzi qeyri-neft sektoru sözləri tez-tez səsləndi. Amma görünən olur ki, hökumət bunların həyata keçirilməsi üçün hədəf olaraq çox yaxşı hədəflərdir. Amma bunların hədəflərin həyata keçirilməsi üçün iqtisadi islahatlar azdır. İdarə etmə və hüquq islahatları da baş verməliydi ki, bu, büdcə neftdən asılığı azalsın, qeyri-neft sektoru daha çox inkişaf eləsin, rəqabətli mühit yaransın. Bu, 2017-ci ildə hökumət gördü ki, bunu alınmır, istəmir, bacarmır, çətindir. Yenidən köhnə modelə döndü və bunun səbəb də yenidən neft qiymətləri oldu. Neft qiymətləri yüksəldi. Keçən ilin eyni dönəmində, bugünündə məsələn 61 dollar idi, bugün 67 dollardır.
Yani aşağı yukarı keçen iki vəziyyətine qayıdır yavaş yavaş qiymətlər. Və o dövrdən bugünə qədər yenidən o təmir, tikinti və infrastruktur layihələri hesabına böyümə modeli seçildi. Və gələn ilin büdcəsi də eyni həmin modelin, köhnə modelə dönüş kimi qeyd eləmək olar. Və nəyə görə bu belədir? Həm investisiya xərclərinin həcmi olaraq çox böyük həcmdə investisiya xərcləri olacaq, 6,9 milyard manata yaxın investisiya xərcləri olacaq, həm də bu investisiya xərclərinin strukturu dəyişdi. Yəni, əvvəllər bir obyektdə, obrazı desək, 600-700 milyon xərcləyirlərsə, bir stadion dikirlərsə, indi daha çox saylı layihələrin həyata keçirilməsinə başlandı.